Hər kəsə salam. Bu gün bir çoxlar üçün maraqlı olan bir mövzuyə toxunacağıq. Plaqanlaşdırma nədir? Bu həm də kanalımızın ilk videosu olacaq. Plaqanlaşdırmanı yəqin ki, çoxlarınız eşitmisiniz. Bir çoxları hətta eşitdi, bu sahəyə maraq göstərib, yaxınlaşıb, amma müəyyən bir çətinliklər yaxud da ki, nə edəcəyini bilmədiyi üçün yenidən gəldiyi kimi qayıdıb. Yəni belə şeylər, belə hallar çox olur. Çox rast gəlinir. Bəzələri bir qədər başlayır, bir yerə qədər gəlir, amma işə çətinliklər çəkdikdən sonra bu sahə mənlik deyil, düşüncəcə altında yenidən geri qayıdır. Təbii ki, buna heç biri düz deyil. Hər kəsin proqramçı olma qabiliyyəti var, təbii ki, ola bilərlər. Amma bəzlərindən 1 il, bəzlərindən 2 il, bəzlərində 1 ay, bəzlərində 4 il. Yəni bu müddətlər dəyişir. Hər kəs üçün bir müddətdir ona görə əsas bu işdə səbirdir. Yəni həqiqətən də səbirli olmaq lazımdır. İndi keçək əsas ə, məsələ, proqramlaşdırma nədir? Proqramlaşdırma gündəlik həyatda istifadə etdiyimiz çox şeylə rast gəlinir. Yəni telefon, kompüter və yaxud da digər elektron cihazlar, sürdüyünüz maşın və nə bilim gö göydəki uçan təyyarələr, hər şey, bir sözlə elektronikaa aid olan çox şeyi bura aid edə bilərik. Çünki bir cihazın mühəndis tərəfi var. Belə o cihaz hazırlanır, amma onun necə işləyəcəyini də bir proqramçı proqramlaşdırır, proqramı yazır. Proqramlaşdırma cihazın necə işləyəcəyini və hətta onun nələr edə biləcəyini ona başa salan bir sahədir. Təbii ki, bunun öz dilləri var. Buna proqramlaşdırma dilləri deyirik. O dillər yardımı ilə biz cihazı bir növ öyrədirik. Yəni cihaz tupoy olur, x- və mərhələdə savatsız olur. Biz onu ağıldandırırıq. Yəni ən bəsit dillə belə izah etmək olar proqramlaşdırmanın indiyini və gələcək ən prestedijli sahəsidir. Bəli, bu doğrudur. Hal-hazırda çox sayda proqramçı ehtiyacı var, gələcəkdə bu sayı təbii ki, artacaq. Ümumiyyətlə hər ay bu rəqəm artmaqda davam edir. Necə öyrənə bilərəm? Proqramlaşdırma öyrənmək üçün öncə istiqamət seçməliyik və alqoritm qurma bacarığımızı inkişaf etdirməliyik. İstiqamət dedikdə proqramlaşdırma öz daxilində bir neçə sahələrə bölünür. Burada süni intellekt var, veb proqramlaşdırma var və s. nəmlə data ilə bağlı tətbiq sahələri var. Yəni çox sahə var və zaman keçdikcə yeni sahələr də yaranır. Alqoritm qurma bacaqlarını inkişaf etdirməli. Alqoritmlər də alqoritm bir şeyin edilmə ardıcıllığıdır. Yəni mən məsələn Ənbəs udunun nə çaydır, çay içmək istirsə, nə etməli? Birinci dəmə baxırıq, dəm var. Suya baxırıq, su istidi. Dəmi tökürük üstünə suyu tökürük, o qarışır və olur çay, çay içirik. Bu müəyyən bir alqoritm, yəni müəyyən bir mərhələ ardında oldu. Və vaxtı bir bina tikiriksə, bir bəndini qazmalıyıq, sonra lazım olan avadanlıqları almalıyıq, binanın bəndi, təməli tikilir, sonra bina tikilir, sonra sorucu montaj başlayır. Yəni bunlar ardıcıllıqdır. Bu ardıcıllığa biz alqoritm deyirik. Kompyuterdə gördüyünüz ümiyyətlə hər şey bütün ədəb tutunca hazırladı müəyyən bir alqoritma var. Proqramlaşdırmanın əsasdı bu alqoritmaya dayanır, müəyyən bir ardıcıllığa. Onagara biz bu ardıcıllığı, yəni alqoritm qurma bacarıqlarımızın inkişaf etdirməliyik. Bunun üçün bir çox saytlar, testlər var, ıı, məqalələr var. Yəni internetdə yara biləcəyiniz çox şey var. Karyera həyatı üçünliyir. Hal-hazırda ən prestijli sahədir, bəli, və bu gələcəyin daha da prestijli bir sahəsi olacaq. Dünya üzrəində 10 milyondan çox proqramçı ehtiyac var. Bu mənbələrdə müxtəliflik göstərir. Bəzi mənbələr 50, bəziləri 80 milyon, bəziləri ölkəyə yönəlik olur. Yəni məsəl üçün bir ölkədə 500.000, 600.000 belə rəqəmlərlə rast gəlinir. Biz bunu minimal qiymət e, rəqəm olaraq götürsək, dünya üzrəində 10 milyonlardan çox proqramçıya ehtiyac var. Bu rəqəm artı da bilər. E, azad işləmə imkanı. Azad işləmə imkanı dedikdə bizim başımızın üstündə durub da bunu belə etməlsən, deyən heç kəs yoxdur və ya da bunu niyə belə elədin deyəndə ola bilər müvəzzəm məsləhətlər versin, bir komanda daxilində dəyişdirib, şirkət dəyişdirib, bizə bir yol düzəlsin ki, bu yolla gedək. Amma təbii ki, proqramı yazmaq, necə yazmırsansa, yəni o sənə qalmış bir şeydir. Təbii ki, orada bəzi keyfiyyətlər var, onlar nəzərə alınır. Bu keyfiyyətləri ilərkə zamanlarla öyrənəcəksiniz. Bağlılığın az olması, bağlılıq dedikdə iş yerinə bağlılıq harans bir özünüzdən yuxarı bir vəzifədə olan bir şəxsə bağlılıq, yəni burada həqiqətən çox asdır. Belə deyim, bu sahədə işləyəndə iş yerinə gedədə bilərsiz, getməyə də bilərsiz. Necə olur? Bəzi yerlər var, bəli, həftə içi hər gün, 6 günə yaxın çağırırlar. 5 gün çağırırlar. Onların standart saatları da olur. Bu saat aralarında olub şirkətdə olub işləməlisən. Bəzi yerlərdə isə necədir? Ümumiyyətlə şirkətə gəlmirsən uzaqdan işləsən evdən. Evdən oturark da xaricədən çıxıb get, tək yanında kompüterin olsun. Hətta xarici şirkətlərlə belə işləyə bilərsən heç öz ölkəndə olması işə görmür. Sən ol Azərbaycan da, və ya uzaqda Türkiyədə, müxtəlif ölkələrdə ol, amma şirkət işlədiyin yersə, fərqli bir ölkədə olsun. Bunların yəni heç biri sizə təsir göstərmir. Əsas odur siz işləmək istəyirsiniz. Yüksək maaş, maaşına, ə, növbəti ə, sonra toxunacağıq növbəti mövzuda. Yaş məhdudiyyətinin olmaması. Yaş məhdudiyyəti dedikdə, burada 14 yaşındad belə qazanan insan var, 80 yaşında da qazanan insan var. Burada tək siz lazımi keyfiyyətlərin hamısını ödəyirsiniz. Yəni burada yaş limiti yoxdur. Aylıq qazanc nə qədərdir? İndi gələk bu qazanc hissəsinə, hamının ən çox gözlədiyi hissə. Bəzi amillər təsir göstərir. Bu amilləri əsas 4 dənə amil olaraq saymışam: sahə, məkan, iş saatı və səfər. Sahə dedikdə proqramlaşdırmanın bir çox sahəsi var. Bu mən bayaq da dedim. Bu sahələrdən ikisini nümunə çəkdim ki, veb proqramlaşdırma eyni vaxtda sunucu tərəfi. Təbii ki, burada maaşların müxtəliflik göstərir, hətta ciddi şəkildə nəzərə çarpacaq qədər fərqlər də ola bilər. Məkan, məkan dedikdə təbii ki, sizin harda işlədiyinizdir. Və ya da harada işlədiyinizdir. Məsələn, siz xaricdəmi işləyirsiniz, hansı ölkədə işləyirsiniz? Təbii ki, burada Xaricdə işləsəsəz belə sizin yaşadığınız yer də buna təsir göstərir. Ona görə ən çox mən deyə bilərəm ki, maaş xarici ölkələrdən Kanada'da, Amerikada və Avropa ölkələrində verilir. İş saatı, iş saatı müxtəlifdir. Standart iş saatları da var. Təbii ki, səhər saat 9-dan axşam 6, 7, 8-ə qədər. Və ya həmən iş var. Siz internetdən sifariş götürürsüz, istədiyiniz vaxt işləyirsiniz, statikdə işləmirsiniz. Və ya xodada saatlıq maaş alırsınız. Neçə saat işlədirsiz, o qədər maaş alırsınız. Və ya xidmet işi olur. E, yəni onlayn şəkildə işləyirsiniz. Sizə bir iş verirlər, bir həftəlik. E, bu bir həftə içində bunu çatdırmalısınız. İstəsəz, yəni bacarırsınız, 2 günə qotarırsınız. Qalan günləri nə bilim, istədiyiniz bir şey edirsiniz, hobbiləşirsiniz, gəzirsiz. Yəni bu sizə qalmış bir şeydir. Vəzifə, yəni sizin tutduğunuz vəzifə nədir? Şirkətdə ondan aslıdır yuxarı vəzifə də ola bilərsiz, aşağı vəzifə də ola bilərsiz. Təbii ki, bu sahənin özündə də bir neçə vəzifələr, vəzifə var. Yəni belə təxmin edəsək, azı 5-6 vəzifə ola bilər. Təbii ki, o şirkətə baxır, işlədiyiniz yerə baxır. Çox da ola bilər, az da ola bilər. Bu qədər videomuz. İzlədiyiniz üçün təşəkkürlər. Növbəti videolarda görüşək.